zorunu azat edilmek değiller. Sen özün de azat olmak artık kararı vermişsen, ona göre de Allah Teala her adımda sana kömeliyiz. Dostlar, esas mevzumuza çeşmemişten önce ben çok istedim ki bugün bir büyük şahsiyetimiz hakkında söhbət açam. Mütləq bunu eləməliyik. Bu bizim vətəndaşlı borcumuzdur. Ekranda yəqin gördüyünüz bu böyük şəxsiyyəti çox az adam tanıyır. Azərbaycan gəncliyi bəlkə də onu heç tanımır. Doğru mu? Yaşı nəsli isə onu çox gözəl xatırlayır, gözəl tanıyır və bilir ki, bir millətə şərəf verən kişilərdən biri olubdur Bayram Bayramov. Kimdir Bayram Bayramov? Bugün onun düz 101 il yaşı tamam olur. Anadan olmasının 101. il dönümüdür. Mən Mir Mahmud bəydən çox üz istəyərək istəyirəm ki, verişimizin önündə ilk növbədə rəhmətli Bayram müəllimin haqqında bir danışam, sizə məlumat verəm. Bayram Bayramovun haqqında internetdə mən nə tapdım? Qısa bir yazı var, onu sizin diqqətinə çatdırmaq istəyirəm. Ondan sonra Bayram Bayramov haqqında nəyə görə o adam unutdurulmağa çalışır? Nəyə görə o adamı bir çoxları siliblər öz qəlblərindən, kitablardan, dəftərlərdən? Onun adı heç bir dərslikdə yoxdur, heç bir əsəri tədris olunmur, təkrar çap olunmur, yayılmır və s. Əgər millətlər belə kişilərini, belə şəxsiyyətlərini unudacaqsa, tarix də, Allah da o millətləri inkar edəcək, unudacaq. Bayram Bayramov 1918-1994-cü illər arası yaşayıb, görkəmli nasir, xalq yazısı Salmanoğlu Bayramov 1918-ci ilin dekabr ayının 11-də Qarabağ bölgəsinin Ağdam rayonunun o vaxtki Yelzatepol quberniyasının Şuşa qəzası Şivənd kəndində anadan olub. Yeddili kənd məktəbini bitirib Ağdam pedagoji texnikumunda təhsilini davam etdirib 1934-1938-ci illərdə Tərtər rayonunda Qusanlı kənd Natamam orta məktəbində müəllim işləyib 1938-1940-cı illərdə Müsəlmanlar kəndində Natamam orta məktəbin tədris hissə müdiri 40-41-ci illər Xoruzlu kənd Yeddili məktəbində məktəb müdiri 41-42-ci illər müharibə vaxtı. O vaxtı Heydər Əliyev hardaydı, çoxları bilir. Vətən müharibəsində Mazdok uğrunda döyüşlərdə iştirak edib, ağır yaralanıb 1942-ci ildə və hərbi xəstəxanada sağaldıqdan sonra 6 ay Yevlağ rayonunun Qoyunbinəsi kənd Yeddili məktəbində müdürlük edib. 1943-cü ilin aprelində yenidən Sovet ordu sıralarına qayıdıb, baxın, gedib, yaralanıb, gəlib mağdurunu bir də qayıdıb döyüşə. O həm də yazısıdır, böyük ziyalı idi. Əlində avtomat vətən qoruyub. Təxis olunub doğma kəndinə qayıdarkən, burada pedagoji fəaliyyətini davam etdirib. Yeddili məktəbin müəllimi 1944-1945-ci illər işləyib. 45-50-ci illərdə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində təhsil alıb. Sonra Krupskaya adına kitabxanasılıq texnikumunda müəllim işləyib 48-55. Azərbaycan Radiosunun Ədəbi Dram Verilişləri redaksiyasında məsul redaktor. Sonra Azərbaycan Jurnalı redaksiyasında ədəbi işçi 1958-60 və isə ona deyim ki, 60-cı illər nəsil deyilən bir nəsil ki, bizim ədəbiyyatımızda onların formalaşmasında və yaradıcılıqların inkişafında, cəmiyyət tərəfindən qəbul olunmasında, əsərlərin nəşrində bu böyük insanın qeyri-adi zəhməti olubdur. Onu unudanların gözünə ağ damar damar. Azərbaycan Yazıçılar İttifaqında nəşr üzrə məsləhətçi, nəşr üzrə istəyirəm məsləhətçi 60-60-cı illərdə işləyibdir. Dövlət Nəşrkomunda sədr müavini kimi çalışıb 1966-1971-ci illə. Yəni bu adam bütün ömrünü, varlığını Azərbaycan
mətbuatının, ədəbiyyatının, xüsusilə nəsrinin inkişafına sərf edibdir, əziz vətəndaşlar. 1988-ci ildə Qarabağ hadisələri başlayanda fəal ictimai mövqeyi ilə seçilmiş və Qarabağa Xalq Yardımı Komitəsinin sədri olmuşdu. Mən çox gözəl xatırlayıram o dövrü yaşayanlar hamısı gözəl bilir ki, o vaxt bir qəzet də buraxırdı bu Qarabağ Xalq Yardımı Komitəsinin rəhbərliyi altında. 1989-cu ildən orada çalışdı və Qarabağla bağlı həqiqətən də çox böyük işlər gördü, təbliğat təşkilat işləri. Çox təəssüf ki, Heydərizm onu da sıradan çıxartdı, deyəcəm nə baş verdi. 1984-cü ildə Azərbaycan Xalq Yadçısı Fəxri adına, 1990-cı ildə Azərbaycan Dövlət Mükafatına layiq görülüb və Azərbaycan Respublikasının Ali Sovetinin deputatı seçilib 1990-cı ildə. Bunu deyim ki, parlamentdə özünün fəallığı ilə Bayram müəllim rəhmətli seçilirdi. Şərəf nişanı ordeni, Xalqlar Dostluq ordeni, Böyük Vətən Müharibəsi ordeni, Qırmızı Əmək Bayrağı ordeni, Azərbaycan Ali Sovet Rəis Heyətinin fəxri fərmanı ilə təltif olunub və 1994-cü ildə əsasən vətənlər Heydər Əliyev hakimiyyətə gələndən düz bir il, belə iki ay sonra noyabrın 9-unda Bakıda vəfat edib. 20-dən çox kitabın müəllifidir. Bir neçə səhv eləmirəmsə, deməli ki, kinonun da ssenarisini yazıbdır. Tək adam, yarpaqlar, sənsiz, onun gözləri, xəzinə, ara kəsmələr və s. Ara kəsmələr bizim vaxtımızda yadıma gəlir ki, biz orta məktəbdə oxuyanda çox belə həqiqətən də məşhur kitab idi, tələbələrin əlindən düşməzdi, hamı oxuyurdu. Bir də hamımızın yəqin xatırladığımız bir iki dənə bizim milli kinomuz var, Mən ki gözəl deyildim. Xatırlayırsınızmı? Köhnə kinolardan da onun Bəlalı Sevgisi, bir də Firəngiz filmlərinin ssenarisini yazıb. Bir sözlə, əslən vətənlər, Bayram Bayramov həqiqətən də xalqımızın böyük sənətkarlarından biridir. Allah ona qanı-qanı rəhmət eləsin və istənilən bir xalqın mədəni xalq olduğunu sübut eləmək üçün belə bir şəxsiyyətin, yəni bir-belə şəxsiyyətin olması kifayətdir. Baxmayaraq ki, Azərbaycanda belələri şükür Allah ki, çox olub və bu gün də var, sabah olacaqdır. Xalqımız həqiqətən də talantlı millətdir. Amma nə yazıqlar ki, Heydərizm onu da xalqın qəlbindən çıxarmağa çalışdı və Bayram Bayramovla bağlı tarixi də saxtalaşdırmağa nail oldu. Təsəvvür edin ki, Azərbaycanda özünü yazıcı, şair, ziyarı sayan və bu cündə Azərbaycan Yazıçılar İttifaqının üzvü olan bir çoxları Bayram Bayramovun nə adını çəkərlər, nə ondan danışarlar. Nədən? Çünki Heydər Əliyev vaxtı ilə Bayram Bayramova düşmən kəsilmişdi. Niyə düşmən kəsilmişdi? Çünki Bayram Bayramov bir çoxlarından, özdə o vaxtı 6-7 milyon Azərbaycanı vardı, 5 milyon Azərbaycanı vardı, bizim hamımızdan uzaq görən imiş bu kişi. Hamıdan bu adam bilirmiş ki, gələn bu Heydər Əliyev necə zalim, necə qəddar, necə kinli və bu xalqın düşmənidir. Ona görə parlamentdə Heydər Əliyevin əleyhinə çıxışlar elədi. Ondan açıq şəkildə dünyanın gözü qabağında canlı efirlər də deyişdi. Onun cavabını verdi və nəticə itibarilə Heydərizmin hədəfinə çevrildi. Allah Bayram Bayramov qəni-qəni rəhmət eləsin və mən inanıram ki, yeni hakimiyyətin dövründə mütləq yeni dərsliklərdə Bayram Bayramovun haqqında xüsusi bir paraqraf olmalıdır. Onun əsərləri mütləq kitablara salınmalıdır. Mehriban Əliyevanın, qızı Leyla Əliyevanın bayağı gicicə yazlarındansa belə böyük sənətkarlarımızın yaradıcılığı ilə millət tərbiyələnməlidir, dostlar. Əziz vətənlər, Allahdan bir daha bu böyük şəxsiyyətə rəhmət diləyək və özümüzə də cəsarət, güc Allahdan diləyək ki, bir daha ziyalarımızın bala düşməsinə imkan verməyək, dostlar. Dünən bir şey mənə atmışdılar, dostlarımdan biri dedi, bunu mütləq oxu. Oxudum düzü,
mənasını ümumicə çatdıracağam. Vacibdir bu, çünki həm elə bayram-bayramı onunla bağlıdır bu məsələ, həm də sizlə, bu tamaşaçılarımızla, Azərbaycan xalqı ilə bağlıdır. Bir gün sinifə bir yeni müəllim gəlir. Onun sinif uşaqların, deməli, onun sinifə bir yeni müəllim göndərirlər. Müəllim içəri girir, belə baxır sağa, sola. Birdən dönür, birinci partada oturan uşağın üstünə qışqırır, deyir ki, rədd o çıx eşiyə, qapın arxasında gözlə. Uşaq belə şoka düşür. Bütün sinif də donur ki, nə baş verdi uşaq, nə elədi? Uşaq da heç heç nələnməyib, hamı kimi sakit dayanıb, qalxıb oturub. Çıx deyir sənə dedim, uşaq başını aşağı salıb, dinmədən çıxır eşiyə. Müəllim elə baxır sinifə və uşaqlara bir sual verir. Deyir, uşaqla bugünkü dərsimiz dövlət, hüquq və qanun haqqındadır. Uşaqlar artıq özlərindən əvvəl bu sinif yoldaşlarının başına gələni görüblər. Ona görə də hamısı təəccüblə, sakit-sakit, quzu kimi baxırlar müəllimə. Müəllim deyir ki, uşaqlar, deyə bilərsinizmi, dövlət, hüquq, qanun, bunlar nə içindir? Uşaqlar başlayırlar cavab verməyə. Biri deyir ki, cəmiyyətin normal yaşaması üçündür. Biri deyir ki, insanların öz hüquq və vəzifələrini bilməsi üçündür. Biri deyir ki, xarici sərhədlərimizi qorumaq üçündür düşməndən. Biri deyir, daxili nizam-intizam yaratmaq üçündür. Biri deyir, xalqın iradəsini ifadə etmək üçündür. Və s. hərə bir şey deyir. Nəhayət uşaqlardan biri deyir ki, müəllim, dövlət cəmiyyətdə ədaləti bərpa eləmək üçündür. Ədalət yaratmaq üçündür. Deyir, afərin oğlum, afərin. Doğrudan da belədir. Onda deyir, sizdən soruşuram. Sizin sinif yoldaşınızı mən gözünüzün qabağında qovdum. Niyə qovdum, bildinizmi? Uşaqlar hamısı deyir ki, müəllim, onun heç bir günahı olmadan qovdunuz. Diqqətlə qurağızın, dostlar. Çox xahiş edirəm sizdən və bu bəyəmə və paylaşın, yaddan çıxmasın. Bunu eləyin ki, başqaları da eşitsin, indi biz... Bilmirəm, dediyimiz söz sizin ağıza batır, batmır, xoşda yer gəlmir. Amma mənə göy elə gəlir ki, mən nəsə ağlı bir söz deyirəm da. Siz də xarş edin, mənə belə qəbul edin. Göy bu söz faydalı sözdür. Paylaşın, qoyun başqaları da qulaq asın. Pis söz olaraq, xoşlarına gəlməz, tüpürərlər, sövərlər, baxmaz da sonra. Deməli, deyir ki, məllim, uşağın günahı olmadan qovuruz onu. Bir qalxı deyir, ay məllim, o bizim sinifin ən yaxşı uşağıdır, ən yaxşı tərbiyəli uşağıdır, ən yaxşı oxuyandır. Deyə bilərsinizmi, mən o uşaqla münasibətdə ədalətə əməl etdim, deyirlər, yox. Deyir, onun üçün soruşuram, nədən sinifinizdə pozulmuş ədalətin qorunması üçün, müdafiəsi və bərpa olunması üçün heç birini sizə çıxartmadınız? Niyə mənə etiraz eləmədiniz? Niyə demədiniz ki, ay müəllim, o uşağın nə günahı var? Ay məllim, sən bu ədaləti niyə pozdun, nə tez, nə oldu, nə baş verirdi, niyə soruşmadınız? Niyə? Bax, mən dövlətəm, siz də deyir, məllim uşaqları başa salır. Mən deyir, dövlətəm, siz də cəmiyyət, xalq. Mən sizin gözünüzün qarşısında günahsız bir uşağı, özür istəyirəm, bu söhbət başlayanda artıq qapını atır, uşağı da sağırıb içəriyə. Uşağın özündən də soruşur, deyir, oğlum. Mən səni niyə qovdun sinifdən? Deyir, məllim, bilmirəm, mənim heç bir günahım olmuyor. Deyir, günahın olmuyor, niyə qovulursan, sən nədən etiraz etmədin? Niyə demədin mənə, ay məllim, mən səni niyə qovursan? Buna düşmədim. Məni çıxmalıyım, mənə dədəm göndərib oxumağa, dərs öyrənməyə. Yoxsa sənə dənirsə, xəstəsə, beyni ötüşüb, sən mənə ki, buradan tək gedib qovasan, niyə mən qovursan, niyə etiraz eləmədin, oğlum? Sonra sinifə dönürdik, siz bəs niyə ədaləti qorumaq üçün cəhd etmədiniz? Əsən vətənlər, çox xahiş edirəm, niyə biz beləyik bu sualın cavabını? Çarşın hərə öz başa düşdüyü bildiyiniz kimi bura yazın. Niyə biz beləyik?
Niye bizim gözümüzün qabağında ədalət pozulur? Niye biz dinmirik? Niye başkalarının hakkı taptalanır? Biz rahatıq deyə ona reaksiya vermirik, münasibət bildirmirik. Niye? Biz niye beləyik? Belə mi olmalı? Sizce insan cəmiyyəti belə mi olmalıdır? Qudurmuşun biri, qanmazın, cahilin biri özünün ona verilmiş vəzifə səlahiyyətindən istifadə edərək özünün olmayan şəxsiyyətini, evində arvadına, qızına, qohum-qardaşına, yaşadığı məhəllə uşaqlarına sübut təsdiq etdirə bilməyən şəxsiyyətini gəlib səni, onun bunu uşağını qovmaq, təqrir eləmək, onu bunu süründürməklə təsdiq edən bu adamlar haradan peyda olurlar? Və biz niyə onlara dözürük, niyə dözməliyik və biz niyə beləyik? Niyə? Bayram Bayramova qarşı əsən vətənlər, Heydər Əliyevin və onun nəslinin elədiyi tərbiyəsizliyi, alçaqlığı, namussuzluğu, vicdansızlığı heç bir cəmiyyət, inanın mənə, heç bir cəmiyyət, heç bir xalq dünyasında qəbul etməzdi. Biz etdik. Anar etdi. Anar Rıza Rəsulzadənin oğlu. Elçin Əfəndiyev etdi. Fikrət Qoca etdi. Mən bu qocalandı niyə çəkirəm? Çünki onların həmyaşları idi və rəhməti Bayram Bayramov onların əksəriyyətinə əməli iddiayı qatalıq eləmişdi, əzəm vətənlər. Onlara hami durmuşdu. Aydındım, onların biri işləmişdi. Bir nəfər də olsun Azərbaycan yazısı durub demədi ki, ey Heydər Əliyev, duru görüm, ey. Sən nəyə görə Bayram Bayramova qarşı bu alçaqlığı deyirsən, bu tərbiyəsiz deyirsən, sən bu Bayram Bayramovun yerə düşən dırnağına dəyərsən mi, sən özün, oğlun, qızın, nəsil nəcabətin Bayram Bayramovun qələmindən düşən bir damla qədər sizin dəyəriniz var mı? Deyən olmadı dostlar. Gənclər, Bayram Bayramov öldü, onun yasına getmədi ziyalılar. Bayram Bayramovun yasına sən bir xalq olaraq getmədin. Niyə? Xatırlayırsınız mı? Nədir? Urvasız bir yas keçirildi. Bir çoxları qorxusundan ora getmədi ki, Heydərə deyəcəklər ki, filan kəs getmişdi sənin düşməninin yasına. Niyə biz elə olmadı? Niyə biz belə? Niyə? Belə mi olmalıdır insan? Belə mi olmalıdır? Bax, Bayram Bayramova qarşı o haqsızlığa laqey qaldıq deyə başımıza indiki müsibətlər gəlir və belə getsə, gəlməkdə də davam edəcək. Buna heç bir dizin şübhəsi olmasın, dostlar, inanın mənə. Heç kəsin şübhəsi olmasın. Bir Mahmud bəy, bilmirəm, hazırdır yoxsa yox, yəqin ki, birazdan zəng edəcək. Mən onu qoşacaqam efirə. Əsəm vətənlər, bugün çox mübahisəli bir mövzumuz var.